Sabirabad rayon Kovlar kənd sakini Mir Nemet Ağayev baş prokurorluq qarşısında rayonda üzləşdiyi problemlərlə bağlı etirazını bildirib. Onun sözlərinə görə həmin rayon sakini Ataxan Məmmədov 2007-ci ildən etibarən məktəb ərazisindəki 1 hektar 30 sot torpağı özəlləşdirib. Əlavə olaraq qeyd edir ki, Əlqardaş İbrahimov adlı müəzzin məzarlıqda yerləşən məscid ətrafındakı dəmir hasarları mənimsəyib. Vətəndaş bunlarla bağlı dəfələrlə Sabirabad rayon prokurorluğu başda olmaqla digər aidiyyatı qurumlara müraciətlər etsə də nəticəsiz qaldığını deyir. Təfərrüatlar video reportajda. Mən Sabirabad rayonu Kovlar sakini Mir Nemet Ağayev. Ondan ötəri gəlmişəm ki, prezidentə müraciət edək. Kimim pulum olsaydı mənim qovumum da olardı. Pulum olsaydı prokuror da mənim sözümə baxardı. Pulum olsaydı rəis də, polis şöbəsinin rəisi, o da mənim sözümə baxardı. Təhqiqatçı da gəldi həmçin. Mən nə qədər şikayət edirəm 2007-dən indiyəcəm, bugünkü günəcəm. Mənim sözüm heç yerə çıxmır. Hətta burada baş prokurora gəlib müraciət eləmişəm, ərizə də vermişəm. Daxili İşlər Nazirinə ərizə vermişəm. Milli Məclisə ərizə vermişəm. Nazirlər Kabinetində olmuşam. 2007-ci ildən Məmmədov Ataxan məktəb ərazisində 1 hektar 30 sot yeri pulla aldı. Məktəbin yanında olur, kənd sakinidir. Yəni onun imkanı var, imkanlı insandır. Mən şikayət elədim, mənə də orada 12 sot uşağıma torpaq verdi. O gündən indiyəcən Məmmədov Ataxan mənim uşağıma bir dənə dicdik vermir ona. Hara yazıramsa, mənim işim keçmir, onun işi keçir. Uşağımızdan şərhətdir, uşağımın zinəliyim bağladı. Uşaq keçdi açmağa, onun əlin qolunu bağladılar, döydülər. Mən getdim, mənə də döydülər, 102-yə zəng elədim. 102 gəlincə, onlar zəng elədi ki, müəllim, dedik, elədik. Orada hətta polis dedi ki, mənim pulum da var, adamım da var. İndi görün, dağınıza kim gələcək, görün, lazım olsa Bakıda adam var. Yəni təhqiqatın heç nə, mən inanmadım, gördüm həqiqət işinədir. Yəni məhkəmə sədri sağ olsun, o mən eşitdi, dedi, işi saxladı. Sonra eşitdim ki, 20 min xarici çıxıb Məmmədov Ataxanı. Belə, o gündən indicə Məmmədov Ataxan mənim uşağımı şərdiyir. Hətta mənim uşağımı məhkəmədə verib, gən də əl çəkmir, atını uğurlayıb, aparıb bir gecə sahə vurub. Oradan yazıb görək ki, 2700 neçə manat onun cərməsini yazdırıb. Yəni bu baxımdan mən hara şikayət eləyirəmsə mənim şikayətimə baxılmır. Mən xahişim, hörmətli bir səndəndir. Ən qeyrətli məmurlarım varsa, gəlsin bu işi araşdırsın. Məsələn, getmişəm orada torpaq şöbəsinə, o gəldi düz deyirsən esinə. Ekologiya yazdım, damı tikib onun yolun üstündə, evin dibində. Dedim gəldi, qida təhlükəsi gəldi, işıqdan gəldi, azda işıqa şikayət elədi, işdirməliləşdirdi. Gəldilər, mənim uşağımı verdilər məhkəmə. 148-147 mod düşüb Sabirabadda. Əvvəllər belə bir mod çıxartmışdılar. Qara maskalılar gəldi, icranın mavinin filan kəsi apardı. Nə vardı ki, adamı var. Filan indi bu oyundan çıxıblar, keçiblər 148-ə. Verirlər uşağımı. Necə deyək, Azərbaycan Sabirabad şöbəsi verdi mənim uşağımı. Hətta bu Lalə təhsil dairəsində Ramin Rüstəmovdur, nədir belə bu orada şey var, vəkili var, o verilişdə aparır. İşıq idarəsi dedi ki, uşağıma telefonda dedi, 10 min olsa o gətirdirəcəm, səni düzü qoyduracam yerə. Mənim uşağım deyənmir, niyə deyərə, ora bura paylaşır, dağıdır, nə bilim, Facebookda yadda onun elədiyinə görə hər bir oyun çıxardı, ərizə yazıb verir şeyə, prokurorluğa, oradan da göndərilər məhkəməyə. Mən xahişim bundan ibarətdir ki, hörmətli prezident, hörmətli prezident, əgəmləri sizin qeyrətli məmurlarından varsa gəlsin bu işi araşdırsın. İstəyib nazirlərin hansı şöbəsindən olurlu olsun. Mən bilmirəm, ta uca yığılmışam, mən 62 yaşım var, nə nəşə çəkmirəm, nə ara çəkmirəm, nə papri çəkmirəm. Özüm də seyir adamam, heç kimdən də işim yoxdur, kimin mənşimə mənim, mənim pulum da yoxdur. Mən qanun tərəfindəyəm, qanunu tələb eləyirəm, xahiş eləyirəm, bu işi araşdırsın. Bir də bir şeyim də var ki, bizim qarşısanlığın meçiddə əzəm verən İbrahimov Əlqardaş, onun dövlət dikən rəşdətkaların sökür, onu satıb bilmirəm, həyətində işlədib bilmirəm, ondan bir qismin meçiddə işlədib, qalan neyini bilmirəm. 10 ildə meçiddə yığılan, Qasım otağında, ondan sonra aşırıda yığılan pulları, hara xərcləyir, neyinir, kimlərlə bölünür, orada bilmirəm. Ondan da prokurorluğa şikayət eləmişəm. Hətta yazmışam ki, 300 metrə rəşdətka yoxdur, dövlətin çəkdiyi rəşdətkası. 16 dədən buz da yoxdur. Xahiş edirəm o araşdırsın, 12 manat pulu nə əsasında yığıb, 2018-də dövlət onu verib qəbirstanlığı bələdiyyələrə. Bələdiyyə aiddir bu qəbirstanlıq. 470 təsərrüfatdır bizim kənd. 470 təsərrüfatı 12 manata vuranda, gör nə qədər pul deyir.
Mən xahişim bundan ibarətdir ki, yəni bu şeylər nə prokurorluq baxır, nə. Arvadı məsumə şərətdir, məni söyləyir, onu söyləyir. Mən dinləmədim, yüz ikiyə də verdim məlumatı. İbrahimov var qardaşım. Nəvəsi orada sexdə işləyirdi, narkomandır. Həsərləri oğur yaşatıb, ya güya ki, mən. Kəndə evəsində cəmat bilirdi, hamı tanıyır. Bundan ötəri şikayət eləmişəm, məndən izahatı alıb prokurorluq, polislər. Mənim bir dənə işim orada işləmir. Ancaq bu kimin pulu varsa, onun sözü keçir. Bir də xəbər deyir, o İbrahim abi qardaş mənim məhkəmə verdi. 148-147. Orada Füzuli müəllim hakim, həm də sədirdir məhkəmə. Dedi, bu nə deməkdir, bu nə oyundur. Bu heç bu düzgün nə də yazılmır. Və gedir ki, məsələn 50 manat, nə 30 manat pul verir, yazdırırlar, göndərirlər vəsinə. Mən ancaq özüm yazan, öz qanunu xəttimdən yazıram. Mənim şikayətim ondandır ki, Sabirabad prokurorluğu, Sabirabad polis şöbəsi, Sabirabadın icrası, Sabirabadın torpaq daşınmazı nədir, onlar da hamısını yazmışam, gəlib baxırlar kartada, orada məktəb, hal-hazırda bir daha məktəbindir o ərazi. Onun şikayətim mənim bununla əlaqədir.